deyirəm ki, Nika, Allah'a and olsun, günü gündən, bax, bərəkət haqqı gözəlləşirsən. Razılatırı qaşıyım özümün. Qaşırsan, neyini, sən mən ölüm, o nə mahnı da orada qoymuşsan? Evet. Bu kız bir affet, bir affet. Falva baxarsan ya yox, onu de. Mən sənə xaliqələr yaratmaq istəyirəm, falva baxmaq istəmirəm. Bugün istəyirəm sənin üçün xaliqələr yaradım. O necə olur, yarat baxın. Onu yaratmaqdan ötürü sən o mahnının xodunu almalısan. Alırım, yaxşı söz. Sən de mən eləyim peki. İndi de görün mənə, suallarıma cavab ver. Sən Bakıdasan, yoxsa Xaçmazda, Qusarda, Xudatda? Yox, heç birində, mən evimdə, heç birində yox. Aha, şəhəl. Ruslar diyor, payəxəli. Payəxəli. Payəxəli, payəxəli. Deməli, deməli. Yaşımı gizlədirsən də, sən demirsən neçə yaşım var. Niyə? Haradan çıxdı o? Deyirsən, yaşın neçədir? 2 21 32, 23 olur. Hə, 32, Allah belə bildim 21 dedi. Ay, çox sağ ol, günəm, nə yaxşı mən bu 20-21 yaşı verilər. Aleykum salam, burada. Bular, Slushy, 32 il ərzində sənə elə bir şey eləyəcəm ki, ya onu 32 il ərzində eləyə bilən olur, Allah sənə ömür versin, 100 il yaşasan da, sənə indən belə bu hədiyəni mən elədiyim kimi, elədiyim şəkildə heç kim eləyib verə bilməz. Hadi bakalım. Vay nana. Getdi. Gör sənə cəhə. Buyur, eşsən mən. Efendim, paylaşın, like-larınızı əsir gəmin görək. Çingiz Pəhləvan bizə nə yaradır? Ya, bu hər qıza nəsib olmur, ha. Ha, yəni bilin, ha. Bu birbaşa, bu birbaşa cənnətə sənə pitofqa oldu. Sən götürsün Çingiz. Görsən bunu? Görürəm. Ayşə. Bunu mən ayağıma, zadıma söykəməkdən yox, havada düzəldəcəm. Təmiz gücümün şotuna. Getdi, ya Allah. Bismillah. Salam, salam. Спасибо за лайк, спасибо за подарок. Sən doğrudan mən fikir vermişəm, bəyək də bir əyli maşınla oynayırdın. Yorulmamsan, səhərdən iş görürsən. Ay, yox, nə yorulmaq? Pəhlivan nədir, yorulmaq nədir? Sən bəlkə bayaqdan 400-ə yaxın jim eləmişəm, ey mən ələ. Bəxtəvər sənin həyat yoldaşın. Görürsən, ona evdə kömək olacaqsan. Mənim özümə kömək edən lazımdır bir dəqiqə. Elə bilirdim, elə deyəcəksən. Plakuydu, bridina. Sən üçün bir ürək. İkinci ürəkdir, oca mənim üçün eləmişsən. Onları yıx, saxla. Bax, yenə düzətmişdim sənə. Görürsən, ikinci ürək. Bu daha gözəldir. Ay, çox güzəl. Sən gözəlləşdirsən, sənə düzəldilən ürəklər də gözəlləşir. O sənin gözəlliyin də burada əks olunur. Hanı birinci ürək? Hara qoydun onu? Mən onu heç gizlədərəm, mən onu itirərəm heç. Birinci ürək də buradadır, dey. Mənim də o dəqiq. İkisi də sənindir. Yalan danışma, doğrudan açıq deyilə bil. Sən başqa kiməsə düzəltmirsən ürək yenə? Ə, mən, yox. Danışır, ay, o, mənə bax, qulaq əsə, mənə. Sən mənə sözümə qulaq əs. İndi keçirik ikinci misiyə. Sən onlara qulaq əsmə. Bu, bir sən nədir? Mismar. Kalintuş, on ka mənə xərəşat nəsə, on məy, bratəlik, drujok məy. Da. Eta znaşto? Da. Eta şto, qvost? İndi de görün, bunu mən, səncə, nə qədər vaxtda qıra bilərəm? Əymək yox, ha, əymək sən dəyə bilərsən. 15 saniyə. 15 saniyə qırmaq deyirsən. Hə. Qırmaq 15 saniyə. Hə. Yaxşı, hələ arxada nə qədər vaxtda qıra bilərəm? 3 paçka kartları 3 saniyədə qırmağımı gördüm. Qulaq əs mənə. O kart kağızdır, mismar dəmirdir, ürək. Yaxşı, bir dəqiq olsun. Yaxşı, əli arxada nə qədərə qıra bilərəm? 2 dəqiqə. 2 dəqiqə deyirsən ki, əli arxada. Hə. Görək. Bax, əysin arasına qoyuram. Bax, bunu birinci yoxlayaq. Sonra elə bilərlər ki, insanlar var da, deyirlər plasmasdır. Görürsən, maqnit də gətmişəm. Bilirəm, bilirəm. Gördün? Hı-hı. Bunu əysin arasına qoyuruq. Rantik, privet.
1 dəqiqə 35 saniyə deyən də var burada. Vaxtı dəqiq qeyd eləyin də uşaqlar, kimsə varsa burada xahiş edirəm. Kontestan, Azərbaycanın bir nömrəli kontestan. Dostlar, həqiqətən ən ucuz ştanglar, ən ucuz qantellər bax bu qardaşdadır. Hamı ondan istifadə eləyə bilər. Yəni geydirmə mal deyil, orijinal mallardır, qırılıb dağılmır. Azərbaycanın ən böyük qantelində o qardaş məcüzədir. Allah onun canını sağ eləsin. Amin eləsin. İndi bax. Mən koftanı soyunsam sənin narahatçılıq yaranmaz. Yox. Sən izləyicilərin şey olmasın. Yo, mənim heç kim şey eləyə bilməz. Prosto sənin Məsələn yanında olsun narahatçılıq deyir. olmasın. Mən çünki koftada eləyə bilmirəm onu. Ürəyim sıxılır. Elə bil ki dənizdəsən yaxşı. Ha. Onsuz da ahirətdə bacım olasan mən. Onsuz da bacın ol, sen narahat olma. Bak. Bakıram, bakıram. Görünür. Görür de benim izleyeceğim. Morsikan bakuşum. Niye spasiba? Mama şakili ganani. Vurşet. Pehlivançka gvozdik arxazva. Vurş arxazva. Gvozdik. Kulaq as mənə. Sən Ne? 1, 2, 3 deyəndə mən bunu Ne? başlayacağım prosedürü eləməyə. Yaxşı. Gözlə. Kollarım, ha. Kim olmaydı o gözdeki? Ben bu kadar zide. Bir, iki, üç, başladık. Allah'ım. Kırdım. Ne kadar vaxta? Ne kadar vaxtı kimse size zasikat eledi? Tez oldu da ben düz Ah, demiştim. sekundu bekliydi. Evet. Hele arkada ha. 20 saniye oldu olmadı. Sen mi? 12 saniye dediler. Puh sene ben sendim 15 saniyede. Burada yazırlar ki 10, 8. 12 saniye yazan var bir de 7. 12 saniyede olup düzdürüm. 7 saniye olabilmez 12 saniyede. Dvinas Dvinas da. Maşallah maşallah. Bu ele vere bir şey değil ha. Tarlan çok soğuk bro. Maşallah, maşallah. Dostlar ben ekran yaparım. tıklayın zahmet olmasa Mobile spamdan çıkak da ne olar. Mehmet çok sağ ol. falan. Mobile Görsen neler eliran. falan. Ben renk Üzeri yandırın bir zahmet değil. Melek, Talih çok sağ olun. Görsen halikeler yaradırıq. İndi kulağa Çünkü sen sen dillerle ilgi gücüm. Bəli, Sagra Lizgiyar. Ay Yaşasın sağ ol. Lizgiler. Yaşasın, yaşasın. Yaşasın, yaşasın, Ama yaşasın. bir mutlu ne istiyorsan de ya. Nedir? olsa değer değil. Yo, mənim elə de yeçen muskulum yoktu axı. Yok o prikol yadlarına şu diyorsan. Səid Səidov, çok sağ ol. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin qardaş. Amin Allah salam salam. Nika. Ben diler ki, ben de pehlivanım. Hiç kim bir litreliği çarşıda kopya içip kurtarabilir. Niko çok sağ ol. Ya ben bayaklarım Allah'a and olsun bakanla suyu lırıllattım getdi. Niko çok sağ ol Niko. Çok Salam sağ kim necəsən olun, salam. Sade insan. Sağ ol kardeş. Allah səni də saxlasın. Çok sağ olun, Eyvin. Əfqan. Çok sağ ol Əfqan. Tovuzlulara salam olsun. Eşk olsun Tovuz cəmaatına. Estağfurullah. Göysaydan Tovuz'a salamlar. Yağış Ben yağır de köşede. Ha? Yağış yağır. Ne bileyim haberim yoktu. Çöle çıkmamışım. Bayağıdan da canlıdayım. Ama yağmak istiyordu. Hava garantılıydı. Ayı değil, sağlam bir oğlandır. Ben sağlamam ki 36 yaşım var. Bütün günü məşq eləyirəm. Bütün günü demək olar hərəkətdəyəm. 36 yaşın var senin. Ha. Görüyor musun? Da, konuşma.
Vay nana. Dişli divisa vaşmış vaşmi kadu. 08 noyabr. Skorpion den drakon. Şikarna esmeyiz. Mama diyor ki şikarna esmeyiz. Vay senin elbet şu an beli kırıldı. Mənə heç kim yola getmir. Heç kim yola getmir mənə. Qız tayfasına heç vaxt heç kim yola getmir mənə. Dava dalaşa düşmüşəm həmişə. Mən yenə heç bir olan yola gedə bilmirəm. Bu nədir görəsən? Vüqar, çox sağ ol Vüqar. Xarakter söhbətləri var da. Hə, Niqor, siz kəsirlər. Təbrik eləyirəm. Zilir diyor. Hocam artı qorxutma. Təbrik eləyirəm səni. Thank you very much. Yayınlar, yenə görüşərik. İnşallah Nika uğur.